Cənubi Qafqazda baş verən son hadisələr fonunda NATO baş katibinin bölgəyə səfəri bir neçə aspektdən xüsusi diqqət çəkir. Ən çox diqqət çəkən məqam isə Jens Stoltenberg'in strateji önəm daşıyan bəyanatları Tbilisi və İrəvandan deyil, Bakıdan verməsi oldu. Sizi görməyə şadıq, cənab Stoltenberg. Dəvətə görə sağ olun. Ekspertlər Ermənistanda start götürən NATO üzvlük dalğası fonunda Alyans rəhbərinin Bakıda, Azərbaycana da analoji təkliflə müraciət edə biləcəyini güman edirdilər. Lakin Azərbaycan televiziyasına verdiyi ekskluziv müsahibədə cənab Stoltenberg Azərbaycanın bu barədə qərarının onun suveren hüququ olduğunu bildirməklə bəzi proqnozları alt-üst etdi. NATO'nun çoxlu tərəfdaşı var. Azərbaycan da onların sırasındadır. Yeri gəlmişkən, Azərbaycanın NATO'ya qoşulmaq kimi bir niyyəti yoxdur və bütün hərbi ittifaklardan kənardadır. Bu, suveren bir qərardır və biz buna hörmətlə yanaşırıq. Təbii ki, ərazi bütövlüyü və suverenliyini öz gücü ilə bərpa edən, Cənubi Qafqazda ən güclü orduya sahib Azərbaycanla təmasları artırmaq Şimali Atlantika İttifaqının da maraq dairəsindədir. Şübhəsiz, Jens Stoltenberg hərbi ittifaqlardan uzaq olub balanslı siyaset yürütmə strateji xəttini seçən Bakının prinsipial mövqeyi ilə hesablaşmaq məcburiyyətindədir. Lakin hər bir halda Qərb NATO ilə Azərbaycan arasında əməkdaşlıq üçün yeni çərçivə sənədinin razılaşdırılması üzərində çalışmaqda israrlı görünür. Həmin çərçivə sənədi isə qarşılıqlı fəaliyyət məsələlərinə köklənəcək. Söhbət Azərbaycan silahlı qüvvələrinin NATO standartlarına uyğunlaşdırılması üçün birgə işləməkdən gedir. Hərbi alyans əməkdaşlığı gələcəkdə inkişaf etdirmək üçün digər sahələri də nəzərdən keçirir. Bugün Cənubi Qafqazda təhlükəsizliyin, sülhün və əməkdaşlığın təminatçısı Azərbaycandır. Heç şübhəsiz ki, NATO Avropanın ən güclü hərbi siyasi təşkilatıdır. Eyni zamanda NATO həm də Avropa İqtisadi Birliyinin, Avropa Birliyinin iqtisadi maraqlarını qoruyan bir hərbi siyasi blok kimi çıxış edir. Ona görə də Azərbaycanın yaratdığı əməkdaşlıq platforması, logistika, Böyük İpək yolunun orta xətti, yeni yaşıl enerji məsələlərindən bağlı Avropa ölkələrinin təhlükəsizliyinin təminatı məsələsi aktuallaşan zaman mütləq NATO-nun da bu güclü tərəfdaşlarla əməkdaşlıq qurması məsələsi aktuallaşır. NATO baş katibinin Bakıdan sonra növbəti dayanacağı Gürcüstan oldu. Qeyd edək ki, hələ 2006-cı ildə Gürcüstan parlamenti ölkənin NATO inteqrasiyasına səs verib. 2008-ci il yanvarın 5-də keçirilən referendum zamanı Gürcülər 77% səs çoxluğu ilə hərbi alyansa üzvlüyü dəstəklədilər. Uzun illər Qarabağ münaqişəsinin həllinə müdaxilədən uzaq duran Şimali Atlantika İttifaqının ərazi problemləri olan ölkələri öz sıralarına qəbul etməkdə maraqlı görünmədiyi açıq nəzərə çarpır. Doğrudur, NATO böhran tənzimləmələri, kiber təhlükəsizlik, hərbi mühəndis təminatı və qoruyucu rabitə sferalarında Tbilisi ilə məhsuldar təmasları qurur. Ancaq elə bu günlərdə baş katibin Brüsseldə Gürcüstanın yeni baş nazirinə dediyi NATO sizi bu istiqamətlərin realizəsi üzərində çalışmağınız şərti altında yaxından dəstəkləyəcək fikri Gürcüstanın tam üzvlükdən hələ xeyli uzaq olduğundan xəbər verir. Nəhayət, Tbilisidən sonra NATO baş katibinin son təyinat nöqtəsi İrəvan oldu. Öncə ondan başlayaq ki, Rusiya ilə ziddiyyətləri dərinləşdirmək və KTMT ilə təmasları dayandırmaq fonunda ortaya çıxan NATO-Ermənistan perspektivləri Paşinyan komandasında yanlış təəssüratlar yaradıb. Başqa sözlə desək, ermənilər Kreml ilə münasibətləri gərginləşdirmək hesabına Cənubi Qafqazda hərbi alyansdan öz ambisiyaları naminə dərhal dəstək alacaqlarını proqnozlaşdırmışdılar. Lakin Stoltenberg'in İrəvandan verdiyi bir neçə mesaj, məsələn, NATO Ermənistanın ərazi bütövlüyü və suverenliyini dəstəkləyir. NATO Ermənistanın Ukrayna ilə həmrəy olmasını alqışlayır. NATO Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılmasında vasitəçi deyil kimi ümumiləşmiş bəyanatlar payların hərbi bloka ümidlərinin puça çıxdığını göstərir. Paşinyanın Bakıya qoşunların güzgü prinsipi əsasında geri çəkilməsi, silahlara birgə nəzarət və hücum etməmək haqqında pakt imzalanması ilə bağlı müraciətlərinə Stoltenberg'in sadəcə Azərbaycan və Ermənistan bugün davamlı sülhə nail olmaq imkanına sahibdir cümləsi ilə cavab verməsi isə İrəvanı nəinki qan etmir. Üstəlik onu Rusiya qarşısında daha güçsüz duruma salır. Belə səviyyədə NATO məmurunun baş tutmuş səfəri təsdiq edir ki, bu istiqamətdə fəallıq dəfələrlə artıb. Problem nədir? Problemin məğzi nədir? Məğzi odur ki, Cənubi Qafqazda problemlər azalıb deyəsən. Bu qərbdə kimin xoşuna gələ bilər? Bu ölkələrin əməkdaşlığı, öz aralarında sülh razılaşmasına yaxınlaşmaları qərbə dincilik vermir. Bu ölkələrin Rusiya ilə münasibəti qərbi qane etmir. Əlbəttə, Cənubi Qafqazda davamlı və etibarlı sülhün əldə edilməsi qərb strukturlarının mövqeyindən də çox asılı olacaq.
Çünki xarici partnerlarını bir-bir dəyişən Ermənistan öz ərazisində sanki beynəlxalq təşkilatların yarışını düzənləməyə və həm siyasi, həm maliyyə, həm də hərbi dividendlər qazanmağa çalışır. Oxşar tendensiya NATO ilə əməkdaşlıq üçün spesifikdir. Lakin təhlükəsizlik meyarlarını əsas götürən Şimali Atlantika İttifaqının Azərbaycanın sülh formuluna ifadə etdiyi açıq dəstək, ayların Qafqazın yeni dizaynına hər hansı müdaxiləsinin mümkün olmayacağına şübhə yeri qoymur. Orxan Qayıbov, Mətin Paşayev, Həftə.